Bizə Şəmkirdən indi bağlanacaqlar. Evdə çox qeyri-adi hadisələr baş verir. Nə baş verir və bu bir ildir ki davam edir bu ailədə, bu evin içərisində. Məktubların yazılması, daşların atılması, evin yandırılması, evdə olan söhbətlərin, ailə üzvlərinin yəni arasında gedən söhbətlərin bütün kənddə gəzib dolaşması. Bilmirəm, yəni bunlar nə baş verir, kimlər edir bunu, nə edir, bilmirəm. Amma birazdan sonra cindar dediyimiz həmin o şəxs də, Bahəddin də studiyamızda olacaq və məhz bu cin məsələlərinə burada kifayət qədər biz çalışacağıq ki, aydınlıq gətirək. Və mən inanıram ki, kifayət qədər də aydınlıq gətirmək. Bu daha sivil formada bir müzakirəmizin olmasını istəyirəm. İndi istəyirəm Skype-la bağlanaq Şəmkirə. Hər vaxtınız xeyir olsun. Salamlayıram, hər birinizə axşamınız xeyir olsun deyirəm. Bəhman kişi, nə baş verir evinizdə? Bizim evdə bir ilə yaxındır ki, divara yazı yazılıydı, Zahar bəy. Divarda yazılan yazı ilə hədələyirdi bizi. Aha. Və sonradan başladı gəlini vurmağa. Gəlini 3 dəfə vurdu. Gəlin bir dəfə gördü ki, uzun saqqallı, qara, hündür, yekə, cinaqlı kişidir. Bir 3 gün gəlin danışmadı. Onu bir vasitə ilə yoluna qoyduq, danışdı, yaxşı oldu. Sonradan başladı məktub yazıb tullamağa. Bu ev ocaq evidir. Bu gəlin çıxıb atası evinə getməlidir. Aha. Atası evində qalmalıdır. 20 gün getdi, mən ruham çəkdirdi ki, bəs gedib Quran oxumalıdır 7 gün. Getdi, bəli, onu da yerinə getirdik. Sonra başladı oğluma, dedi, oğlum evlənməlidir mənim öz qohumumla. Onu da getdik, qız, ona da əməl elədik. Getdik, qız az yaşlı qızdır. 16 yaşında, 24 yaşında mənim oğlum. O alınmadı, dedim, bu olmaz, axı yaraşmaz. Təzdən ikinciyi buyurdu, adımla yazdı. Ona da getdim, o da az yaşlı oldu. Sonra gördüm ki, yox, bu yalandır. Bana bir ocaq getirdi, 500 manat getirdi, verdi ki, bu ev ocaq evidir, bu ev ocaq kiməlisindən. Buna da əməl elədi, mümkün olmadı. Kim getdi, verdi 500 manatı? Bu kağız vasitəsilə getdi, qafının ağzına pilləkənin üstə qoydu. Kağız yazır, kağızda da qeyd edilir. Sonra bir yoldaşıma dərman verdi. Yoldaşım özündə olmadı. Dərmanı kim verdi yoldaşınıza? Bax, həmən o gözə görünməz kimsə. Onu hara qoyurdu? Yəni o dediyiniz dərmanı, küpulu hara qoyurdu hər dəfə? Pulu pilləkənin qapının çıxacağı var burada bizdə. Çıxacağın ağzında və yaxud da bu qayda oturduğumuz stolun üstündə. Biz çöldə olurdu, həyatda bura qoy. Qaydır, bugün 5 dənə kağız yazdı. Vaxt, 6 dənə, 7 dənə kağız. Kağızlarda əsasən nə yazır, nə deyir? Hədələyir. Bu, demirəm, 3 gün bundan qalaq, 5-6 gün bundan qalaq. Yoldaşın həkimizə də apardı, getdi, yoxum özündə olmadı. Qulağından sırqanı açdı, apardı. Baxın, bu dediyiniz hadisələr, bax, yazdıqlarınız və söylədikləriniz hamısı. Məsələn, qadın deyir ki, mənlə baxırdım ki, kimsə əlini uzatdı, qulağımdan nəyəsə çıxartdı. Yoxsa? Heç hiss eləmir, hiss olunmur, qardaş, hiss olunmur. Aydındır. Ümumiyyətlə, bu evdə neçə nəfərə qarşı belə hərəkət eləyir? Evin qadınlarına qarşı eləyir, yoxsa kişilərinə qarşı? Kişilərin cibindən pul aparır, qadınlara qarşı da ziyan vurur. Aha, axırıncı dəfə cibinizdən nə qədər pul aparıb? Axırıncı dəfə mənim özümdən aparıb 70 manat, oğlum cibindən də pensiyonerdir, 150 manat pul arıb, onu gələn cibindən. Bəs qapıya gətirib qoyduğu pulu nə zaman gətirmişdi? Pulu uğurlayandan sonra gətirib qoymuşdu, yoxsa? Uğurlayandan, cibindən aparandan sonra qaytarıb gətirmişdi. Yəni cibinizdən uğurlamışdı 500 manatı, sonra təkrar gətirib qoymuşdu. Həmən pulu indi 70 manat bir sırqa məsələsi var. Onu gətirib termonun altında bu oğlum tapıb. Mən özüm də onu götürdüm. İndi bilmirəm. 3 gün... Aydındır. Oğlunuz neçə vaxt evlənibdir? Oğlunuz neçə vaxt evlənib? Oğlum 2 ildir. 2 ildir evlənibdir? Bəli. Hadisə neçə ildir baş verir? Hadisə də bir ildir baş verir. Hadisə də bir ildir baş verir. 2 il bundan qabaq, oğlunuz evlənməmişdən qabaq, belə hadisələr baş verirdi mi evinizdə? Heç, heç. Heç vaxt baş verməyibdi. Aydındır. Gəlin kimlərdəndir, yaxın adamlardandır, yoxsa qonşudur, qohumdur, kimdir? Yox, uzaqdandır. Gəlin gələndən biri sonra baş verib bu hadisə. Başa düşürəm, mən sadəcə soruşuram ki, yəni gəlin kimlərdəndir, tanıdığınız adamdır? Tanıdığımız adamdır, hə, yaxın adamdır, elə bir ağ adamdır. Yaxın adamdır. Oğlunuz istəyib evlənibdir, yoxsa qız məcburi almışsın? Bəli, bəli, bir-birini istəyib evlənibdir, yəni gəlinin söhbəti döyülür, bu nəsə gözə görünməzdir. Aydındır. Övladı varmı, nəvəniz varmı? Bəli, bir yaşında nəvəm var, Allah canına sağ olsun. Bir yaşında nəvəniz var. Gəlinin evdən çıxıb getməsini mi söylüyordu o? Deyirdi ki, gəlin evdən çıxsın, getsin.
Her dakika gelini çıkarır, gelini ağır, gelini çıkart geçsin, öz evine geçsin. Bana bir defa da çok trendi ki, senin neden buraya gel, kız neden var, kız neden buraya gelmesin, kızın gelmesin buraya. Ben de gördüm, yok eşi bu. Bak bunu siz özünüz eşitirsiniz mi? Yoksa sadece orada bunu size kim çattırır? Yok, yalnız mektup vasıtasıyla, kağıt vasıtasıyla yazdı bak. Mektup kağıt vasıtası. Evvelce divarı yazırdık, sonra bu ayda oturduk yalvardığı yalvar, sen özün. Bu divarı yazma, ne olar ki? Tezden başladık, kağıt vasıtasıyla yazdık. Aydındır. Deməli, əsasən deyir ki, gəlin evdən çıxsın, geçsin. Gəlin geçsin, hə. Nəvən bura gəlməsin, qızın gəlməsin. Nə bilim, gördüm ki, Ayşe, bu Allah belə, nətər olur. Mən Allah tərəfindən gəlmişəm. Allah tərəfindən gələn adam belə eləyir. Asaqqal, sizcə, bax, belə bir sual yarandı mı içinizdə ki, niyə məhz gəlinin çıxıb getməsini istəyir bu adam? Yəni, o adamdır, varlıqdır, kimdirsə. Bəli, bəli, içində istəyirəndir ki, bu kimdir ki, axı bizə göstəriş verir, gəlin çıxdı, geçsin, gəlin, Allah tərəfindən gələn eləyir. Akşi, Allah tərəfindən siz Peyğəmbər ailəsisiniz, siz imam ailəsisiniz, siz biz elə hamımız, biz hamımız onun içində qatıram ki, Allah tərəfindən deyirsiniz. Axı Allah tərəfindən nətər ola bilər, belə bir şey, o 7-ci əsrdə olub, ondan bəri heç nə olmuşdu da, qutardı, getdi də, orada da bitdi. Uçanız başlasından yazırdı, o yazıda yazırdı. Bəs Allah tərəfindən göndərilib, Allah tərəfindən göndərilən bizim Quranımızdır, kitabımızdır, o da Ərəb əlifbası ilə yazılıbdır. Bəs sizə niyə kirillə yazırlar, latınla yazırlar, nətər olur? Var müəllim, bax, son vaxtları vəsiqəmərimizi 5 nəfər... Qoyun görək nə deyək kişi bir dənə göz. Var müəllim, bu son vaxtları 6 nəfər adam vəsiqəsini aparmışdı, şimdə sonra getdi. Evdə Quran kitablar, Quran kitablar aparmışdı. 6 nəfər kimdi sizin ailədən olanlardı? Bəli, bəli. 6 nəfər evdəki adamların şəxsiyyət vəsiqəsini götürüb aparıb. 5 nəfəri böyük vətəndaş bir dənə və... Aydındır. Həmin o şəxsiyyət vəsiqələri evdən getdiyi zaman, evdən kim yoxa çıxmışdı, kimsə getmişdi? Heç kim, bu səyədən içində qaldı. Məktub, həmən məktubu yazıb atmışdı ki, kamera quraşdırmışsınız, eşitmişəm ki, evə. Kameranı quraşdırmışıq, kəsib aparıq, sonra məktubda baxmışıq ki... Buyurun. Bəli, sizdə yazıb atmışdı ki... Bəhman qardaşım. Kameranı kəsdə apardı. Reklamlardan sonra, kişi, ayrılma bizdən reklamlardan sonra danışacaq və... Fərux Həkim, xoş gəldiniz sizdə. Yaxşı olasınız. Bəhman kişi, eşidirsiniz məni? Bəhman kişi. Səsin gəlmir, ey sənin. Bəli, eşidirəm. Hə, əla, əla. Demək belə, bu yanğınlar nə zaman baş verir evinizdə? Gecə mi baş verir, gündüz olur, gün orta olur, hansı saatlarda olur, səhərə yaxın olur? Günən saat 11:30-da, o ayın 16-sında. Bir də axşam tərəfi saat 7-nin yarısında. 7-nin yarısı, bir də 11:30-da. 7-nin yarısı evdə kim var idi? Evdə olan mən özüm idim. Gəlin idi, bir də qızım, məsələn. Üçünüz idiniz. Növbəti dəfə yanğın olanda... Onu qonşu tərəfdən xəbər verdilər, məhlə qonşudur ki, bəs belə-belə orada o çıxıb, yürəndə gördüm, oradan yandırıb keçirdim, məcbur qaldım, sizə zəhv vurdum köləliyə. Aydındır. Bu olmuşdu 7-də də, axşam saat 19:00 radələrində. Hə, bax belə, hə. Aha. Evin harasında yanğın baş vermişdi? O evin, bax, bu oturduğum yerdə otaqda yandı. Oturduğunuz yerdə otaqda siz özünüz hiss eləmədiniz, qonşu dedi ki, yanır ev. Yox, biz çöldə həyatda oturmuşdu, iyi gəldi, qonusu iyi. Yürüb gələndə gördük, dərxananı bu öncə, kalidorun ortasını orada... Çöldə kimlər var idi sizlə bərabər? Bizlə bərabər ailə evimiz, ayrı heç kim. Kimlə? Yoldaşım, gəlin, mən. Bəs bir axt dediniz, qızınız da var idi? Qızımızı da çağırdım, gəttim, dən onu hadisədən sonra gəldi, ikinci yangında gəttim. İkinci yangın harada baş vermişdi? Oyla, bu evin arxa tərəfində, gün batan tərəfində yer var, orada. Orada baş vermişdi. Onda kimlər var idi evdə? Onda elə qonşular da gəldi, kömək elədi. Yox, evdə kimlər var idi, kimlər?
Evdə gəlinim idi, qızım idi. Vəssalam, yoldaşım da başqa yerə, Parisə'yə getmişdi. Xəstəxanaya getmişdi. Yenə gəliniz, qızınız idi. Çöldə yangın baş verəndə evdə idi hamı? Hamımız evdə idi, hə. Birdən üstü çıxdı. Qızınızın neçə yaşı var, Bəhman kişi? Kızıma 22 yaşı var. 22 yaşı var. Erdədir, ailəli? 29. Erdədir, ailəlidir? Bəli, bəli, ailəlidir, iki uşağı var. Bəs niyə gəlib sizlə qalır? Mən dünən çağırdım, gəlsin ki, bunlar qorxur burada, bunların yanında qalsın. Aha. Deməli, evdə hadisələrin hamısı baş verəndə, əsasən evdə olursunuz siz, gəlin, hamınız evdə olanda baş verir. Mən olmasam da, evdəkilər də olanda bu qayda baş verən kimi kağız yazıb qoyur, məlim. Kağızda oxuyan kimi bilirsən ki... Aydındır. Kağızda nə yazılır əsasən? Əsasən, hədəliyir, öldürəcəm, yandıracam. Demirəm, kimi öldürüb yandıracağını deyir? Aynənə gəlir, nə bilim, oğlumu deyir, ondan sonra qadanlarım sənin evi yandıracam deyir, yandırdı da. Deməli, bu hədələrin ən böyüyü istiqamətlənir həm oğlunuza, həm də gəlininizədir, ikisinə. Hə, oğlunuza da gəlinizədir. Oğlunuza bir deyir, məsələn, sizi hədələmirlər ki, o məktubda, yoldaşınızı... Hə? Bir də yoldaşını. Bir də yoldaşınızı. Bəli, çünki. Bayaq bir söz söylədiniz, dediniz ki, 16 yaşında bir qızı almaq dediniz, nə dediniz, nə idi o söhbət? O söhbət yazdı ki, bir kağız qoydu ki, oğlunu o kiçik tayini öyləndirməlisən, filan qohumunla, mənim qohumumla. Mən də getdim o qıza, dedim, deyiləm, gedəndə gördüm, qızın 16 yaşıdır. 16 yaşı qızla oğlanla evləndirmək olmaz axı. Aha, sizin balaca oğlunuz subaydı da. Hə, sonra mən öz aramızda evdə bu qayda danışdıq ki, biz... Subay oğlu adın, familiyasını, soyadını yazıb göndərə bilər, bizə ekrana bir də göstərə bilər. Aha, yəqin ki, təkrar bir də bağlanmağa çalışacaq. Bütün ailə üzvləri, adların, soyadların, ata adların, yaşadığı ünvanı yazıb, bax, bizə belə göstərsinlər. Yox, mənə bilirsiniz nə maraqlıdır. Evə məktub yazılır və kişi həmin məktubun istiqaməti əsasında durur gedir həmin o 16 yaşlı qızın evinə. Ki, kiçə olur, çünki evlənməyə. Yəni, sanki bu ailəni kimsə idarə eləyir də. Yəni ki, burada fakt var ortada. Fakt nədir? Fakt odur ki, bəlkə kiçik oğlu evlənmək istəyir, zarbə, bu yolu yazıb edir. Axı, hər dəfəsində dəyişir bu işlə, bir dəfəsində hədənin... Fakt nədir? Fakt yazılan məktublardır. Faktdır bu. Əlimizdə dəlildir, sübutdur. Əlimizdə bir məktub var. Zarbə, ailə üzvləri, adın, familiya, soyadın yazsa... Fakt evin yanmasıdır. Fakt məktublardır. Fakt pulların evdən itməsi, təkrar evə qayıtmasıdır. Bunlar hansı faktlardır? Ən azından o əskinazların hansı formada itməsi və hansı formada qayıtmasını biz müəyyən edə bilmədik. Görək Skype bağlantımız alındı mı? Bir sualımız gəlsin. Əcisinizsə sualınız olacaqsa, buyur, sualınız olacaqsa. Amma hər dəfəsində tələblər də dəyişir. Məsələn, birində deyir ki, ocaq tikdirməlisiniz, yoxsa sizi öldürəcəm. Birində deyir, gəlin boşanmalıdır, digərində deyir, oğul evlənməlidir. Ocaq deməkdə o ev istəyir, ayrılmaq istəyir, söhbət ondan gedir. Başa düşürəm, amma hər dəfəsində şantajın xarakteri dəyişir axı. Burada məncə önəmli nüans var. Mən sual verərdim də, burada biz müzakirə etsək ola bilər, o deyəcək ki, biz özümüzdən danışırıq. Amma mən fikirəcəm ki, ən azından oğranın əskinazlarının 10-luq, 20-li, 50-lik, 100-lük və 200-lük və qayıdan Yəni, Allah tərəfindən göndərilən, mən bildiyim qədər Allah tərəfindən gələn bir varlıq deyil, o hansısa bir şeytan göndərir sizə. Allah tərəfindən göndərən varlıqlar, xeyr işlər Allah-u Teala'dan, şər işlər insanın nəfsani istəklərindəndir, bunu yadda saxlayın. Allah tərəfindən gələn insan sizə Allah müjdəsi verər, sizdən birinci namazı soruşar, ibadətlərinizin nə dərəzdə olduğunu, ailə münasibətləriniz necədir, bir-birinizdən yola gedirsiniz, haram işlər görülmür orada, Allaha qarşı bir üsyan olunmur. Bu şeylər sizə sual verilməlidir. Təbii ki, ilk öncə, sonra siz dediniz ki, orada sizi təhrik edirlər ki, güya bura ocaq olsun. Ocaq özü nədir? Ocaq ümumiyyətlə tarixən, Azərbaycan tarixində də, dünyada da biz müqəddəs şəxslərin qəbri üzərində, yəni onlar Allah yanında sevilən, Allah tərəfindən bəyənilmiş şəxslər ki olub tarixdə,
qəbr üzərində baş verir. Adi evin içərisində daşın olması, nəyinsə olunması Məncə, qəbul olunan bir şey deyildir. Həcə sualınızı verin, çünki siz niyə megabayt çox azdır? Mən onu demək istəyirəm ki, o ocaq məsələsini də olunması bu bir şeytani fikirdir. Ona yəni onu yaddan çıxardın. O ki qaldı, mən onu demək istəyirəm. Sizin evinizdi, müdaxilə, yəni bu hadisə, mən artıq yəni öz təcrübəmi göstərirəm. Yəni veriş başlayandan bir 12 hadisədə iştirak etmişəm. Özüm canlı, özü bilirsiniz. Hətta birində də biz kameralar quraşdırdıq, Samuxa getdik. Yaxın rayonların birinə də mən getdim orada. Orada da yanırdı filan. Və sonda, hətta Fövqəladə Hallar Nazirliyi də, hətta rayonun icra başçısında narahat edirdilər. Müəyyən qurumları, polis şöbələrini narahat edirdilər və sonda ailə münaqişəsində baş verən gəlin tərəfindən baş verdiyi subuda getirildi. Göranboyda da belə bir hadisə ilə rastlaşmışdıq. Biz bir gecə psixoloqla Samuxda gecə qaldıq və gördük ki, burada oğlan bunu təşkil edir. Qonşu otaqdan qəddanın atılması, kameranın başqa bir yerə nayizd olunan anda qonşu otaqda özə biz dedi, biz burada qalmaq istəyirik. Nayizdi də bildi. Siz fikirləşin. Yəni, o dərəcə... Yəni fikirləşin, o dərəcədə bu xırdalıqlara, axırda da səhər bizi təhdid etdi ki, əgər siz, xanım bizə dedi ki, siz əgər bizim əleyhimizi orada televiziyada çıxış edəcəksinizsə, oğlum özünü asacaq. Mən də dərhal onda Şəfiqə xanıma zəng vurdum, siz də İsmailidaydınız deyəsən, Zahar bəy. Sizdən danışdıq, dedi, narahat olmağa dəyməz, bir məsələni çözəl. Yəni, insanların özlərinin bir hazırladığı proqram da olur. Amma əslində, mən bu hadisədə, mən birbaşa indidən deyirəm öz fikrimi, burada narahat edici bir şey yoxdur. Hətta çünki minlərlə bizi insanlar izləyir, açıq desək. Elə insanlar var ki, güya gözə görünməz varlıqlardan qorxmaq filan. Allah yaradıbsa o şeyi, o şeyin ki adı vardır, özü vardır. Amma onun insanlara ziyan vurması, insanlara, nə bilim, həyatı təhlükə yaratmaq üçün insan yaradılışın ən üstün varlığıdır. Ən güclü varlıq da insandır, mən bunu demək istəyirəm. Tamam, və biz, Asakal, deməli dediniz ki, deyir ki... Bəs, bu zəbəyə körə deyirəm, bu gəlində zatda deyil, heç bir nəsə gözə sigaret çəkir atır, sigaret yandırır bu uğur. Sənin balaca oğlun sigaret çəkirmi, yoxsa yox? Heç, heç. Bəs, evli olan oğlun? Heç, heç az. Heç biri sigaret çəkmir. Heç biri sigaret də çəkmir, heç biri də sigaret... Aydındır. Asakal, mənə çox maraqlıdır. Bax, biz burada çox versiya səsləndirə bilərik də. Hərəmiz bir söz deyə bilərik. Siz özünüz nəyə inanırsınız? Zahir müəllim, mən bunu polisə də vermişəm. Şəmkin polisi gəlib çəkib də, araraşdırıb də, aparıb da, hamısını. Bunu heç kim bilə bilmir. Burada sadəcə buruqdur, cindir, aldı, hər nədirsə. Asakal, Şəmkir polisi onu gəlib çəkəndə sizdə olan əlinizdə əl yazmalar var. Bu əl yazmaları götürüb, ailə üzvlərinin hamısının xəttini götürüb, xətti ekspertizaya göndərdilərmi bir? Ki görək bu xətt kimin xətti ilə nədə uyğun gəlir? Bir istəsi oradadır, bəli. Büyündə bulmaq sonra da yazılanmaz gənə burada. Asakal, yəni nəticə olaraq, özür istəyirəm, nəticə olaraq Şəmkir polisi bundan bağlı nə açıqlama verdi sizə ki? Evdəkilərin yazısını götürdülərmi? Evdə yazdırdılarmı kimlərəsə? Heç məlumat yox. Bəli? Heç məlumat yox. Yox, evdəkiləri yazdırdılarmı? Yazı yazdırdılarmı evdəkilərə? Yazı gömdürdü zahətini alıbdı, bəli, bəli, bəli. Zahir bəy, mənə üçün bir sənə maraqlıdır. Yox, izahat başqa şeydir, xəttini yoxlamaq başqa şeydir. Qəbul edəm, Zahir bəy. Pulun uğranması və qaydan pulun əskinazdan sahil istəyirəm, örgənəm ki, qardaşım. Bax, evdən çıxan pullar ki var idi, hansı ki uğranmışdılar sizdən. Nə qədər məbləq getmişdi və nə qədər qayıtmışdı, qaytarıb qoymuşdur. Və sahil etibarən əskinazların 10-luq, 20-lik, 50-lik. Qalanı da xırda para 6000-ə qədər pul gedibdi, 6000-ə qədər. 6000-ə qədər. 6000 pul gedib evdə? Bu kişinin bəxti gətirməyib, bunun kişinin oğlu. Baxlaq deyək ki, bu bir gözə görünməz qüvvədir. Gözə görünməz qüvvənin 6000 manata nə ehtiyacı var? Hara xəstəyəcəyəm? 100% onun göylərdə market var, supermarket var, nə bilim, villa alırlar göydə. Nəyini illər ki, Asakal? Maraqlı bilirsin, nədir? Maraqlı budur ki, yəni biz düşməni də o gözə görünməyən varlıqlarda yox. Ətrafımızda axtarmalıyıq. Düşmənlər bizim ətrafımızdadır, sağdadır, soldadır. Yəni, bir bəşər olaraq danışandır. Yəni, o cinin, mələyin və yaxud hər hansı bir gözə görünməyən bir fövqəl bəşər, bir varlığın əgər bugün
pula, maddiyyətə nə ehtiyacı var? Mələklərin duaya ehtiyacı var. Onlar zikirdədirlər. Elə mələklər var ki, minillərlə 6 minə cinliyini ki, hara aparır. Yəni bunlar hamısı absurd, mənasız şeydir. Bəzən insanlarda fikir yayındırıcı, fikir dağıdıcı məsələlər olur. İnsanları elə bu istintaqda da ola bilər, insanlıq baxımından da ola bilər. Görürsən ki, düşməni haradasa tapmaq əzmindədirsə və ya dövlət və ya bu hədəfdən yayınır, gedir, deyir mələklərdədir, evə müəyyən nə bilim vergi verildi, gözə görünən filan varlıqlar. Əslində bu absurd və mənasız bir ifadədir. Əgər bu günləri kişi deyir orada pir və ya müqəddəs bir varlıq varsa, peyğəmbər özü üçün bir möcüzə gətirdi. Allah ona bir kitab göndərdi. Bütün salih peyğəmbərin bir dəvəsi, ondan sonra digər peyğəmbərlərin hərəsinin bir varlıqların bir möcüzəsi olub. Bu kişi nə ilə əsaslanır ki, bir qeyri-adi bir varlıq bunların evində var, onun sübutun göstərsin, biz də deyək ki, əhsən, gedək tamam. Oranı ziyarət edin. Tamamilə doğrudur. Mən bu arada söyləyim ki, Asaqqal, evdə sizdən başqa kim var? Danışa bilərik, onlarla görüşə bilərik. Yoldaşım buradadır, görsünüzdə nə deyirəm? Bu uşaq, 1 yaşında uşaq, böyle 6 yaşında uşağın beləyindən sigaret çıxır. 6 aylık. 6 aylık uşağın beləyindən sigaret çıxır. Pastelin altından çıxır. Bu evdə sigaret çəkir. Asaqqal, baxın, siz, siz oxumusunuz ümumiyyətlə, bir savad almışsınız, bir məktəb, bilirsiniz. Bəli, orta təhsilliyim. Orta təhsillisiniz, lap yaxşı. Asaqqal, ümumiyyətlə, harda eşitmişsiniz ki, cin, mələk, nə bilim, şeytan, kimsə sigaret çəksin? Sigareti adam çəkirdi. Valla, mən heç onu bilmirəm. Bu nə bəladırsa bizi tutun. Yox, sigareti indi məntiqinlə də, laborta məktəb qutaranda nə olar ki? Adam məntiqinlə fikirləşməlidir ki, bu sigareti cin çəkmir ki, adam çəkirdi sigareti. Doğrudur. Evdə bir kişi, bir qadın, bir kimsə, mən demirəm, yəni kimsə çəkir də, ya qonşudur, bəlkə gəlib girir evə. Bu kişinin evindən 6 min uğranıbsa, bunun ailə üzvləri və ətrafını axtarmaq lazımdır. Əlbəttə. 6 min ciddi puldur. Yəni siz başa düşün ki, sigaret kötüyü əgər körpənin bələyindən çıxırsa, bu artıq bir işarədir də, bəlkə o uşağı istəmir kimsə, bəlkə o ailəni kimsə istəmir, bəlkə övladı kimsə istəmir, bəlkə durduğu bu ailəni istəmir bu adam. Doğru yanaşmadır. Sadəcə olaraq kimsə... Baxın, siz bizi indi nəyə inandırmağa çalışırsınız ki, biz inanaq ki, doğrudan da sizin evinizdə qeyri-adi qüvvələr gəlib sigaret çəkir. Zarməlim, olar mı yoldaşım sizinlə danışdı? Danışsın, amma reklamlardan sonra, yaxşı, reklamlardan sonra danışacaq yoldaşınızı.